Əslində qalsınız, platformalar belə deyək, istehlakçılar üçün pozitivdir. Müəyyən qədər bizim üçün istehlakçı cəhətdən bizim üçün pozitivdir. Rahatlıqdır, artıq sən özün taksi axtarmırsan, artıq sən özün restoran axtarmırsan, artıq sən özün tərcüməçi axtarmırsan. Platforma var, daxil olsan, sifarişi yerləşdirirsən və o sənin üçün tapır hər şeyi. Və çox rahatdır. Amma məsələnin başqa tərəfi var, işçi tərəfi var. Yəni işçilər üçün bu rahatdırmı, ya yox? Bugün mən çalışacağım danışım ümumiyyətlə gig iqtisadiyyat anlayışı barədə bu nə deməkdir və ümumiyyətlə Azərbaycanda biz bununla rastlaşırıq və necə rastlaşırıq bununla. İlk əvvəl ümumiyyətlə gig anlayışı birincisi Azərbaycan dilində onun qarşılığı yoxdur, mən tapa bilmədim. Google Translate-də istədim onu tərcümə eləyim, amma gig tərcümədə konsert verdi, yəni konsert iqtisadiyyatı. Təəssüf olsun ki, tamamilə əhatə etmir bu anlayışı. Amma anlayış özü-özlüyündə ingilis dilindən gəlib və vaxtilə 20-ci illərdə bu anlayışı belə deyək, adi korporativlərə və ya belə bir dəfəlik çıxışlara gig deyiblər musiqi industriyasında və 2000-ci illərin sonunda, yəni 2015-ci ildən sonra bu anlayış birdən-birə iqtisadi münasibətləri də əhatə etməyə başladı. Nəyə görə iqtisadi münasibətləri əhatə etməyə başladı ki? Çünki bu anlayış bir dəfəlik qazancı əhatə edir. Yəni, bir dəfəlik siz nəsə edirsiniz və ondan nəsə qazanırsınız. Daimi ona məşğul olmursunuz. Adi, əgər siz Google-da sadəcə axtarış versəniz, görə bilərsiniz ki, gig iqtisadiyyat deyiləndə nəzərdə tutulur ki, hər hansı şirkətlər daimi işçi yox, işçiləri məhz hansı xidməti müqavilə və ya freelancerları cəlb edirlər. Yəni, daimi olaraq ofisdə gəl, bilməm, müəssisədə işdə və s. elə bir istifadə yoxdur. Yəni, gig iqtisadiyyatı adətən bu başa düşülür, bunun altında başa düşülür və o ənənəvi münasibətlərdən fərqlənir. Və nəzərə almaq lazım, gig iqtisadiyyat biz deyiləndə biz hansı iqtisadiyyat sahəsi nəzərdə tutmuyor. Yəni, bəzən deyirik neft, qeyri-neft iqtisadiyyatı, ya hansı emal sahəsi və s. yox. Gig iqtisadiyyat deyiləndə biz münasibətlər sistemini, yəni tamamilə başqa münasibətlər sistemini nəzərə alırıq ki, və bu münasibətlər sistemi ənənəvi münasibətlər, iqtisadi münasibətlərdən müəyyən qədər fərqlənir. Yer gəlmişkən, siz başqa sinonimlərdə rast gələ bilərsiniz. Uberizasiya, platform iqtisadiyyatı və s. Bu hamısı eyni anlayışdır. Sadəcə bəziləri gig iqtisadiyyat deyirlər, bəziləri uberization deyirlər və s. Yəni, sadəcə Uber adını çox istifadə etmirlər, bir çox kivlər və s. ki, reklam olması. Amma ümumən bu artıq öyrəşdirilmiş bir anlayışlardır və bütün dünya üzrə istifadə olunandır. Ənənəvi münasibətlərdə nə ilə fərqlənir gig iqtisadiyyatı? Məsələ ondan ibarətdir ki, siz ənənəvi olaraq əgər işə düzəlirsinizsə, hər hansı yerdə işə düzəlirsinizsə, sizdə daimi qrafik var. Yəni 40 saatlıq iş həftəsi. Əmək məcəlləsi Azərbaycanda sizə deyir ki, 40 saatdan çox həftə ərzində işləyə bilməzsiniz. Gig iqtisadiyyat deyir ki, belə bir anlayış yoxdur. Nəyə görə? Çünki siz artıq əmək məcəlləsi və ya əmək münasibətləri yaratmırsınız ümumiyyətlə. Sizdə yalnız və yalnız mülki münasibətlər, yəni xidməti müqavilə münasibətləridir. Yəni biz bunu görə bilərik. Adətən siz məişətdə buna tez-tez rast gəlirsiniz. Məsəl üçün eyni taksi dediyimiz, çatdırılma olsun və bəzi digər sahələrdə siz buna tez-tez rastlaşırsınız məişətdə. Və indiki bu məsələnin aktuallığı nədən ibarətdir ki, biz indiki müasir dönəmdə pandemiyadan sonraki xüsusi olaraq dönəmdə biz bundan tez-tez istifadə edirik. Məhz bu gig iqtisadiyyatın təsvir etdiyi sahələrdə, yəni hansı var ki, o münasibətləri tez-tez istifadə edirik. Yəni burada daimi qrafik yoxdur. Daimi iş yeri də yoxdur sizdə. Sizdə ümumiyyətlə iş yeri yoxdur. Yəni, ənənəvi münasibətlər nədən ibarətdir? Biz hansı işə düzələndə biz müqavilə imzalayırıq və daimi olaraq orada çalışırıq. Düzdür, Azərbaycanda da bunun xüsusiyyətləri var. Bəzən olur ki, kimləsə 1 aylıq, 3 aylıq, 6 aylıq müqavilə imzalayırıq, 1 illik o ciddi problemdir, pozuntulardır. Amma belə deyək, gig iqtisadiyyat deyir ki, sizdə ümumiyyətlə elə bir şey yoxdur. Siz harasa daimi gəlməli deyilsiniz və ümumiyyətlə daimi yeriniz də yoxdur. Sizin üçün nə yaradılıb? Hansısa platforma yaradılıb ki, hansı vasitəçi olacaq sizin münasibətlərinizdə və siz birbaşa heç bir işlə, belə deyək, heç bir şirkətlə birbaşa heç bir əlaqəniz yoxdur. Yəni, çatdırılma, misal üçün, əgər siz kuryersiniz, çatdırılmada işləyirsiniz, faktiki olaraq siz restoran üçün xidmət göstərirsiniz, amma siz bu restoranda çalışmırsınız ümumiyyətlə. Siz sadəcə vasitəsilə elə bir ki, onunla münasibət tapırsınız, bir dəfəlik sifarişi yerinə yetirdiniz və onunla sizin münasibətləriniz bitdi. Eyni zamanda işə götürən gig iqtisadiyyatda deyir ki, yoxdur heç bir işə götürən. Sizi konkret işə heç kim götürmür. Siz sahibkarsınız, fərdi sahibkarsınız. Sizin işini siz özünüz üçün işləyirsiniz. Hətta bu məqamda kifayət qədər çox bu uğur hekayəsi və s. olur ki, siz özünüz üçün işləyirsiniz, siz heç kim üçün işləmirsiniz, bütün gəlir sizdə qalır. Və bu fərqlənən ənənəvi münasibətlər. Çünki ənənəvi münasibətlər siz bilirsiniz ki, misal üçün, siz hansı restoranda kuryer işləyirsiniz və sizdə birbaşa bir işə götürən var ki, hansıdan konkret münasibətləriniz var. Əmək müqaviləsi var, siz
siz ona işə gəlirsiniz gündəlik, gedirsiniz, smeniniz var və s. Gig iqtisadiyyat, yəni gig iqtisadiyyatın belə bu anlayışın özündə əhatə etdiyi münasibətlərdə işə götürən mövcud deyil. Gig iqtisadiyyat deyəndə adi hansı sahələr nəzərdə tutulur? Biz adətən yəni pandemiyadan sonraki dövrdə deyirik ki, bu taksidir, kuryer çatdırmadır və s. Amma reallıqda bu münasibətlər artıq çoxdan formalaşıb. 20 ildən çoxdur bu münasibətlər formalaşıb. Biz sadəcə onu məişətdə görmüşük yalnız son 1-2 ildə, son 3 il belə deyək maksimum. Çünki nədən ibarətdir? Çünki digərləri biz məişətdə ola bilər tez-tez rast gəlmirik bunlara. Amma artıq mövcuddur. Yəni ilk əvvəl formalaşmışdı informasiya texnologiyası sayəsində. Biz bilirik ki, bütün proqramistlərin, informasiya texnologiyasında çalışan bir çox insanlar hələ ki müstəqil, freelansdırlar. Freelans nə deməkdir? Yəni sən faktiki olaraq heç yanda işləmirsən, özün özünə işləyirsən, fərdi sahibkar kimi fəaliyyət göstərirsən. Və məsələ də ondan ibarətdir ki, reallıqda sən işləyirsən harasın, kimlənsə. Sadəcə sənə deyirlər ki, daimi işə götürən yoxdur sən. Və bu bir çox sahələrdir. Multimedia olsun, fotoqraflar olsun, tərcümə olsun, maliyyə olsun, hətta ən birinci ümumiyyətlə ən birinci tətbiq olunan sahə insan resursları idi. Artıq 70-ci illərdən bəri insan resurslarını, yəni işə götürmək artıq həvalə olmuşdu, belə deyək, freelansa həvalə olmuşdu. Artıq daimi kadrları saxlamaq artıq moddan çıxırdı 70-ci illərdən bəri. Amma faktiki olaraq bizim indiki bildiyimiz forma 20-ci əsrin əvvəlindən, 21-ci əsrin əvvəlindən düşdü. Və nəyə görə düşdü? Adətən gig iqtisadiyyat deyəndə nəzərdə tutulur ki, sizin aranızda vasitəçi olmalıdır. Və vasitəçi yaxşı olaraq ki, elektron platforma olsun. Və tədqiqatçıların hesablamalarına görə 2010-cu ildə 142 elektron platforma var idi ki, insanlar sahibkarları, ya belə deyək də, bizi işçiləri faktiki olaraq işə götürənlərlə vasitəçilik yaradırdı. 2020-ci ildə artıq belə platformaların sayı 777 idi. Yəni gördüyünüz kimi platformaların sayı 5 dəfə artıb artıq o dövrdən bu yana. Və nəticə itibarilə sahələrin sayı da artıb, genişlənib. Yəni belə deyək, siz əgər adətən deyirsiniz ki, misal üçün bizim üçün taksi deyirsinizsə Uberdir. Amma misal üçün freelans sayəsində var, freelansların birləşdirici saytları var. Adi elan saytı belə olsa, orada hansısa fəhlən və s. işi tapılırsa, bu da yenə də eyni gig iqtisadiyyatdır. Çünki platformadır. Yəni hansısa platforma vasitəsilə iş tapılırsa, bu artıq birbaşa olaraq bura aidiyyəti var. Nəyə görə bu sahə bizim üçün maraqlı olmalıdır? Çünki nəzərə almaq lazım ki, belə münasibətlərdə, yəni ənənəvi münasibətlərdə yox, ənənəvi işçi işə götürən münasibətlərində yox. Çünki ənənəvi işçi münasibətləri, əmək münasibətləri belə deyək, son 100 il ərzində belə uzun müddətli mübarizə nəticəsində formalaşmış münasibətlərdir. Çünki işçilər, fəhlilər və digərləri daimi o mübarizə aparıb qalır ki, məzuniyyət hüququ olsun, iş günü 8 saatdan çox olmasın, iş həftəsi 5 gündən çox olmasın və s. və s. Bu münasibətlərə görə uzun müddətli mübarizə aparılıb və bu münasibətlər qalib gəlib faktiki olaraq və demək olar ki, bütün ölkələrdə ən azı bu hüquqlar, işçilərin bu hüquqları var. Amma gig iqtisadiyyat deyiləndə biz deyəndə, bu o deməkdir ki, bu hüquqlardan məhrum olursunuz. Tamamilə məhrum olursunuz. Çünki sizin münasibətləriniz əmək münasibətləri deyil artıq. Avtomatik olaraq siz çıxırsınız. Yəni işə götürənlər artıq deyirlər ki, mən səni işə götürmək istəmirəm. Lazım deyilsə, mən səni xidmət müqaviləsi imzalayam bir dəfəlik sifarişlə. Bir dəfəlik işə götürürəm və ondan sonra mən sənin yollarımızı ayırırıq. Və Azərbaycanda kifayət qədər çox şəxs bu sahədə məşğuldur. Məsələ ondan ibarətdir ki, bizdə əgər muzluğu, yəni daimi maaş alan şəxslərin sayı 1,7 milyondursa, xidmət müqaviləsinin çalışan şəxslərin sayı təxminən hardasa 500 minə yaxın insandır xidmət müqaviləsi ilə çalışan. Bundan başqa Dövlət Statistika Komitəsi deyir ki, hardasa o 500 minə yaxın insan belə nə xidmət müqaviləsi var, nə əmək müqaviləsi var. Yəni birbaşa sadəcə işləyir, yəni insan fəhləlik eləyir və ya tikinti işlərində məşğuldur və ya digər sahələrdə məşğuldur. Yəni təsəvvür edin ki, faktiki olaraq bizdə Azərbaycanda 1 milyona yaxın insan bu sahələrdə məşğuldur. Və məsələ nədən ibarətdir? Düzdür, deyə bilərsiniz ki, bu fərdi sahibkarların sayıdır, bəlkə onun öz biznesi var, öz kapitalı var. Amma belə deyək, ticarət sahəsində belə insanların sayı maksimum bu 242 mindən maksimum 5% ola bilər, maksimum 10% ola bilər. Hətta 10% çox yüksək bir rəqəmdir. Məsələ ondan ibarətdir ki, hətta Dövlət Statistika Komitəsi nəzərə alır ki, yeni qeydiyyatdan keçmiş fərdi sahibkara bu işçilərdir. Nəyə görə deyirəm? Hər bizdə dərc olunur yeni iş yerləri barədə məlumat və hər orada bu məlumat dərc olunur ki, nə qədər yeni fərdi sahibkar qeydiyyatdan keçib. Yəni artıq hətta dövlət də qəbul edir ki, fərdi sahibkarı
yeni fərdi sahibkar, bu yeni işçilərdir. Belə nəzərə almaq lazımdır ki, həmişə abadlıq xidməti bizdə belə insanlarla fərdi sahibkar xidmət müqaviləsi imzalayır. Yəni çox uzaq bu dövlət qurumu olmasına baxmayaraq. Yəni ümumən təsəvvür edin ki, 1 milyon şəxs bizdə bu giq-iqtisadiyyat dediyimiz anlayış, bəlkə anlayış olaraq çox bizim üçün yenidir, amma bu sahə, belə deyək, bu münasibətlərdə 1 milyona yaxın insan məşğuldur. Əsasən biz adətən çox taksi sahəsi barədə danışırıq. Yəni in general insanlar Azərbaycanda məhz uberization deyəndə məhz taksi sahəsi və ya kuryeri nəzərdə tutulur və görə bilərsiniz ki, yəni bu göstəricidən siz görə bilərsiniz ki, sadəcə pandemiya nəyə gətirib ki, 2020-ci ilin mart ayında əgər Azərbaycan üzrə 25 min şəxsdə fərqlənmə nişanı var idi, yəni taksi sürə bilərdi, icazəsi var idi. Artıq gördüyünüz kimi 2021-ci ilin yanvarında bu şəxslərin sayı 60 mindən çox idi artıq. Bu yalnız o şəxslərdəki fərqlənmə nişanı var. Və bunların hamısı demək olar ki, məşğuldur biz dediyimiz o iqtisadiyyatda. Çünki ən rahatı orada məşğul olmaq. Çünki platforma var, sən platforma vasitəsilə işləyirsən və sən rahat çalışırsan, müəyyən qədər rahat belə deyək də, dırnaqarası rahat çalışırsan, müştəri tapırsan belə deyək. Və bu insanların böyük hissəsi məhz bu platformalar vasitəsilə işləyirlər və gördüyünüz kimi il ərzində 34 min, növbəti il ərzində 12 min insan qoşulub bu bazara. Bu yalnız insanlar ki, fərqlənmə nişanı. Nəzərə almaq lazım ki, insanlar var ki, taksi sürürlər, amma fərqlənmə nişanları yoxdur. Onlar bu platforma hesabına, nəyə görə platformaların problemi ondandır ki, onlar bir çox hallarda bəlkə qeydiyyat tələb eləməyəcəksən. Nəyə görə? Çünki bu yaxınlarda hətta bir neçə taksi platforması elan etmiş ki, bizim göstəricimiz çox yaxşıdır, çünki bizdə sürücülərin 90% fərqlənmə nişanı idi. Rəsmi olaraq bizdə fərqlənmə nişanı olmadan fəaliyyət göstərə bilməyəcəksən, amma görünür fəaliyyət göstərənlər var, kifayət qədərdir. Çünki adətən maşınlar hansısa hüquqi şəxsin adındadır, ya hansısa fiziki şəxsin adındadır və insanlar fəaliyyət göstərirlər. Yəni nəticə etibarilə təsəvvür edin, yalnız bir sahədə gördüyünüz kimi faktiki 70 neçə min insan məşğuldur yalnız bir sahədə. Yəni bu da iqtisadiyyatın yəni bir istiqamətidir. Məsələ nədən ibarətdir? Son zamanlar ciddi sürətdə bu sahələrdə problemlər müşahidə olunmağa başladı. Bu sahədə çalışanlar şikayət eləməyə başladılar və bu problem nədən ibarətdir ki, çünki bu platformanın iş sxemi var. Əslində qalsaq, platformalar belə deyək, istehlakçılar üçün pozitivdir. Müəyyən qədər bizim üçün istehlakçı cəhətdən bizim üçün pozitivdir. Rahatlıqdır, artıq sən özün taksi axtarmırsan, artıq sən özün restoran axtarmırsan, artıq sən özün tərcüməçi axtarmırsan. Platforma var, daxil olsan, sifarişi yerləşdirirsən və o sənin üçün tapır hər şey. Və çox rahatdır. Amma məsələnin başqa tərəfi var, işçi tərəfi var. Yəni işçilər üçün bu rahatdırmı, ya yox? Bir nümunə var, bu ilin əvvəlində, mayında, əvvəlində daha doğrusu yox, bu ilin birinci yarısında, may ayında Volt kuryerlərinin əgər yanınızdadırsa etirazları və s. var idi. Nədən ibarət idi? Problem onda idi ki, ilkin müddətdə bu platforma bazara gələndə nə edirlər? Onlar işçiləri cəlb etmək üçün çox yüksək maaş təklif edirlər işçilər. Və işçilər təəssüflər olsun ki, bu yüksək maaşı görən kimi bir çox insanlar ora qoşulurlar. Çünki yüksək maaş əlbəttə ki, iqtisadi problemlər yaşadığı cəmiyyətdə çox sərfəlidir. Əlbəttə ki, sən qaçıcısan ora. Sən artıq maraqlandırma, daimi iş yerin varmı ya yoxmu? İlkin müddətdə kifayət qədər böyük investisiya yatırırlar və işçiləri cəlb edirlər. Və məsəl üçün burada bir şərtdə qeyd olunub ki, ilkin müddətdə Volt kuryerləri 1 kilometrə görə 3 manata yaxın pul alırdılar. Amma sonradan onlar aşağı salmağa başlayırlar bu reytləri. Çünki artıq bunun hesabına onlar demək olar ki, bazarda bütün kuryerləri götürürlər özlərinə, digər şirkətlər məhrum olurlar onlardan və sonra isə qiyməti aşağı salmağa başlayırlar. Və misal üçün biri şikayət eləmişdi ki, bir şirkət burada şikayət eləmişdi ki, deyir, Bolt Food şirkəti 14 ay ərzində yüksək reytləri saxladı və biz məhrum olduq bütün kuryer. Heç kim bizə gəlmirdi. Çünki bizdə aşağı ödənişlərdir. Sonra da isə keçir aşağı ödənişlər. Burada yuxarıda bir müqayisə gətirmişdim sizin üçün. Məsələn, Bakı və Gəncə eyni tarixə Bakıda çalışan Bolt kuryerləri və Gəncədə. Təsəvvür eyni tarixdə Gəncədə təzə idi bu kuryer sistemi. Bakıda isə bu artıq köhnə idi, uzun müddətli fəaliyyət göstərir. Bakıda aşağı reytlə çalışırdılar. Gəncədə isə hətta adi belə çalışanda sən yüksək reytlə alırdın hər şeyi. Hətta yüksək tələbat saatları yüksək idi və s. Yəni nəticə etibarilə nə baş verirdi? Gəncədə çalışan kuryerlər deyirlər ki, biz razıyıq, işləyirik, davam edirik. Bakıda çalışanlar şikayət edirlər. Nəticə etibarilə nə baş verir ki, eyni şirkətlə çalışan eyni insanlar bir-birinə rəqib olurlar.
Konkret rəqəm. Hətta Bakıda da eyni şey müşahidə olunurdu ki, kimsə işə getmədiyi dövrdə reyt artırdı və nəticə itibarilə digərləri işə çıxırdı ki, reyt daha yüksəkdir, mən daha çox maaş alacağam. Və problem nədədir? Platformanın iş sxemi nədən ibarət? Onlar bir-birinə rəqibi insanları bir-birinə, işçiləri bir-birinə rəqib edirlər. Yəni biz keçirik adətən iqtisadiyyat barədə danışaq. Bazar iqtisadiyyatı nədir? Bazar subyektləri arasında rəqabətdir. Bazar subyektləri arasında rəqabət, yəni şirkətlər, fiziki şəxslər və s. arasında rəqabət. Amma platformaların hesabına şirkətlər arasında rəqabət ciddi olmur. Platformanın hesabına insanlar bir-birinə rəqabətə çıxırlar. Taksistlər bir-birinə rəqabətə çıxırlar. Yəni işçilər əslində qalsa biz son 100 ildir işçilər birləşirdilər ki, birlikdə həmkarlar ittifaqı yaradırdılar, birlikdə öz hüquqlarını müdafiə edirlər və birlikdə bir-birlərinə xeyir gətirirdisə, indi isə platformanın əsas məqsədi ondan ibarətdir ki, hər bir şəxsi, hər bir işçini bir-birindən ayırsın və hər bir insan və hər bir insan bir-birinə rəqib olsun. Nəticədə sən işə çıxmasan, taksist olaraq sən misal üçün tətil elan edəcəksən, başqaları çıxacaq sənin yerinə işə, çünki daha yüksək qazancı var və daha çox sifariş qəbul edə bilər sənin yerinə. Və nəticə etibarilə rəqabət çox sürətlə artır və məhz rəqabətin, işçilər arası rəqabətin artması nəticəsində qiymətlər də aşağı düşür. Belə deyək, çünki işçilərin sayı çoxdur. Qeyd etdim ki, Bakıda 50.000 taksist var. Bakıda o qədər taksist ola bilər ki, heç lazım da deyil. Belə deyək, müqayisə üçün İstanbulda deyəsən, 60-70 min taksist var. Yəni İstanbul sahəsini nəzərə alın, Bakının sahəsini nəzərə alın, görürsünüz, ciddi bir fərq var. Amma bizdə 50.000 var. Və nəticədə onlar rəqabətdədirlər deyə qiymət də aşağı düşməyə başlayır. Qiymət aşağı düşəndə nə baş verir? İnsanlar daha çox işləməyə başlayır. Məcburən daha çox işləməyə başlayırlar. Gün ərzində daha da çox işləyirlər ki, çünki daha çox ən azı minimal tələblərini yerinə yetirsinlər. Yəni bu əvvəl qeyd etdiyim bu Volt kuryerlər misal üçün vaxtilə amma ora işə cəlb olunurdu və reklam gedirdi ki, sən orada 2000 manatı kimi qazana bilərsən. İndi 1000 manat qazanc hətta onlar üçün çox yüksək qazanc sayılır. Çünki reytlər aşağı düşüb, rəqabət çoxalıb. Yəni hətta Volt kuryerə deyəsən Bakıda 4-5 min kuryer var. Yalnız yəni təsəvvür edin ki, yemək çatdırılmada, indi başqa sahələr nəzərə alın. Və nəticə itibarilə belə deyək, istismar artır. Başqa tərəfi var ki, bəzən qeyri-iqtisadiyyatı çox pozitiv bir şey kimi göstərmək istəyirlər. Siz kifayət qədər çox kivlərdə oxuya bilərsiniz bu barədə ki, Uber yaxşı şeydir, rahatlaşdırır həyatınızı və sizin üçün tam şərait yaradır və s. Amma məsələ ondan ibarət ki, məsələn, Azərbaycanın bir spesifikası var bu qeyri-iqtisadiyyatda. Dünyada mən görməmişəm, elə düzdürsəm, tam yoxlamamışam, amma görməmişəm ki, ofisiantlar da bu sahədə məşğul olsun. Nə mənada? Bizdə ofisiantlar vergi məcəlləsinə görə xidmət müqaviləsində çalışa biləcək şəxslərdir. Dünyada adətən ofisiantlar hansısa yerdə daimi işləyən şəxslərdir. Amma bizdə problem yoxdur. Vergi məcəlləsi deyir ki, xidmət müqaviləsində çalışa bilərsiniz. Və Azərbaycanda 50.000 ofisiant xidmət müqaviləsində çalışır. Və mən bu barədə bir də Facebookda yazanda biri şərh yazdı ki, bu yaxşıdır, rahat da onlar üçün. Şadlıq evlərini dəyişdirə bilərlər, hər gün müxtəlif şadlıq evlərində fəaliyyət göstərə bilərlər. Amma bu belə deyil ki, yəni biz bilirik ki, şadlıq evlərində hər gün toy olur da. İnsan bir şadlıq evində çalışır və dəyişdirmir başqasına keçirimi və s. Hər gün məşğuldur və eyni yerdə məşğuldur. Və bir çox hallarda məşğuliyyəti gün ərzində 10 saatı keçir belə. 8-10 saat, 10 saatdan çox olur bəzən. Və nəticə itibarilə onun heç bir hüququ yoxdur. Çünki vergi məcəlləsi təsəvvür edin, qanun səviyyəsində onun bu hüquqları təmin olunmur. Qanun demir ki, sən ondan məcbur əmək müqaviləsi imzala. Qanun deyir ki, gəl belə, lazım olanda gəl belə, lazım olmayanda misal üçün məhrəmlik dövründə işləməsin, heç səni işləməyəcək. Sənin də heç adiyyəti yoxdur ki, 40 gün insan işləməyəcək, necə qazanacaq, hardan tapacaq? Sənin heç bir rolu yoxdur. Xəstəxanaya düşdü, sən işə götürən heç bir rol yoxdur bu cəhətdə. Nəticə itibarilə bizdə faktiki olaraq təsəvvür edin, 50.000 insan sadəcə bu ictimai yaşayış sektorunda hüquqsuzdur. Onların gündəlik belə deyək, onların minimal əmək haqqısı yoxdur, onların belə deyək, sığortası yoxdur və s. Və burada sizin üçün qısa bir fərq eləmişəm ki, əmək məcəlləsi, əgər əmək müqaviləsində insan çalışırsa və əgər xidmət müqaviləsində insan çalışırsa, onlar arasında fərq nədən ibarətdir? Və təsəvvür edin ki, minimal əmək haqqı Azərbaycanda var, 300 manat minimal əmək haqqı. Amma siz xidmət müqaviləsində çalışanda sizdə belə bir tələb yoxdur. İşə götürən tərəfindən elə bir tələb yoxdur. Yəni belə deyək, Uber-in, Volt-un ya Bolt-un onların qarşısında belə tələb yoxdur ki, işçilərə ən az 300 manat ödəməlidir. Onlar 200 manat ödəyə bilərlər. Yəni heç bir adiyyəti yoxdur onlar üçün. Eyni zamanda iş vaxtı həftə 40 saat.
burada yoxdur ümumiyyətlə. Və bəzi beynəlxalq hesablamalara görə 57% gig iqtisadiyyatla məşğul olan insanlar 40 saatdan çox işləyirlər həftə ərzində. Hətta 20%-dən çoxu 50 saatdan çox işləyir. Azərbaycanda bu rəqəmlər bilinmir nə qədər, çünki bizdə belə bir araşdırmalar aparılmır. Amma təxmin etmək olar ki, mən özüm hesablamışam ki, hətta kuryer olaraq belə 40 saat sizə kifayət etməyəcək, belə deyək, Azərbaycan üzrə ortalama əmək haqqını əldə etmək üçün. Siz daha çox işləməli olacaqsınız. Eynən taksi sahəsində isə daha da çox münasibətlər formasından asılı olaraq. Hətta təsəvvür edin, iş vaxtının artıq siz işə cəlb olunursunuz, siz buna görə heç bir əlavə ödəniş almırsınız. Əmək məcəlləsi deyir ki, iş vaxtına çox cəlb olunmuşsansa, sən buna görə əlavə ödənişlər alırsan. Bu azmış ay ərzində səndə limit var, nə qədər cəlb oluna bilərsən. Mülki məcəllədə belə bir bənd yoxdur ümumiyyətlə, yəni sənə heç bir münasibəti yoxdur, xidmət müqaviləsi çalışırsa, nə qədər çalışdın sənin şəxsi işindir. Sən özünə çalışırsan. İstəmirsən işləməyə, gig iqtisadiyyat deyir ki, işləmə. Platformanı yandırma. Bugün işə çıxma ümumiyyətlə, istirahət et. Bayram istirahət günündə istirahət et. Sadəcə sən başa düşürsən ki, istirahət günü insanlar daha çox sifariş edəcək. Sən çıxırsan istirahət günləri işə, məcburən çıxırsan. Baxmayaraq ki, bəlkə istirahət etmək istəyir. Nəticədə bizdə bir çox soruşa bilərsiniz, taksi sahəsində çalışanlardır və s. Onlar həftə 6 gün işləyirlər bir çox hallarda. Yəni bəziləri 7 gün işləyirlər, günə 12 saat işləyirlər. Və bu nəyə gətirib çıxardır? Problemlər yaşanmağa başlayır. Problemlər nə ilə bağlı olur? Sağlamlıq məsələsi, həyat bağı və s. Hətta təsəvvür edin ki, bunun mühafizəsi sizlikdir. Hər şey sizdəndir. Siz işə getsəz, işə götürən sizi götürür öhdəliyi öz üzərinə. İş şəraitinin yaradılması, məsəl üçün sürücü kimi işə getsəz, siz iş şəraitinin, maşının saxlanılması və s. işə götürən işidir. Amma gig iqtisadiyyat deyir ki, özün baxarsan, öz maşın var, həyatın problemlidirsə, özün baxarsan, xəstəxanaya düşmüsən, özünü ödəməlisən və s. və s. və ilə axır. Nəticə etibarı tibbi sığorta, sosial sığorta, hər şey sənindir. Və Azərbaycan qanunvericiliyində maraqlı bir məsələ var ki, sən əgər təsəvvür edin ki, fərdi sahibkar kimi fəaliyyət göstərirsən, aylıq sosial sığortaya 75 manat ödəniş edirsən. Hesablasaz siz, əgər 1000 AZN təsəvvür edək ki, siz hansısa sahədə məşğulsunuz və aya 1000 AZN alırsınız. Təsəvvür edin ki, eyni şəxs əgər harası işləsəydi, 11,5 ilə pensiya kapitalı yığa bilərdi. İndiki 34 minlik pensiya kapitalı. Amma siz əgər fərdi sahibkarsa 38 il lazım olacaqsınız. Yəni 38 il ərzində siz fəaliyyət göstərməli, hər ay ödəniş etməlisiniz ki, sizə minimal pensiya kapitalı alasınız ki, minimum pensiya 240 manat alacaqsınız. Bu indiki qiymətlərlə. Təsəvvür edin ki, əslində qalsa indeksasiya baş verir və hər il bu dəyişir və hər il sizin dövrünüz daha da uzanır. Nəticə etibarı siz 65 yaşına çatacaqsınız və sizin pensiya kapitalınız olmayacaq. Pensiya kapitalınız olmayacaqsa, o nə deməkdir? Siz pensiya almayacaqsınız sadəcə. Müavinət alacaqsınız. Yaşa görə müavinət əldə edəcəksiniz. Yəni bu problemdir. İşsizlik yenə də sizin probleminizdir. Məzuniyyət yenə də sizin probleminizdir. Yəni gig iqtisadiyyat bu elə münasibətlər sistemidir ki, sizi məcbur edir, daha çox istismar edir. Baxmayaraq ki, əslində qalsa belə deyək. Əslində qalsa çox da qazanc gətirməyəcək sizə. Nəticə etibarilə, yəni biz görürük ki, son zamanlarda müşahidə olunan proses ondan ibarətdir ki, insanların qazancları aşağı düşür. İldən ilə, yəni misal üçün qiymətlər artır, amma səndə bu əks olunmur. Sənin əksinə reytlərin aşağı düşür və sən daha da az qazanırsan. Bəs nə etmək olar? Yəni biz çox sadə bir sual var. Nə etmək olar? Bəzi ölkələrdə mübarizə başlayıb, aparılır. Bu həm ictimaiyyət səviyyəsində aparılır, həm dövlət səviyyəsində aparılır. Amma burada bir şey başa düşmək lazım. Misal üçün Böyük Britaniyadır, Çilidir, Kanadadır. Uber şirkətini qadağan edib. Amma onlar yalnız Uber qadağan edib, taksi sahəsini qadağan edib. Digər sahələrdə bu fəaliyyət göstərir, davam edir fəaliyyət göstərməyə. Qadağa o qədər də yaxşı effekt vermir ümumiyyətlə. Çünki bu elektron platformalarda onlar əvvəl-axır daxil olur bazara və sən onu tənzimləyə bilməyəcəksən. Daha yaxşı olardı ki, qanuni tərəfdən tənzimləsin. Bir dəfə 2019-cu ildə Kaliforniyada cəhd olundu taksi sahəsini tənzimləmək. Qanun qəbul olundu ki, fərq eləmir, sən platformanı işləyirsən, şirkətinə işləyirsən, sən muzluğu işçisən. Və o zaman Uber və s. problemlə üzləşdi ki, maaş verməlidir, işçilər minimal əmək haqqı ödəməlidir istəsə. Düzdür, Uber neynədi? Uber və digərləri $200 milyon xərclədilər lobbiçiliyə və qanunu dəyişdirdilər. Amma qanunu dəyişdirəndən sonra bəri hətta orada bir neçə bənd qaldı ki, çox vacib bəndlərdir. Bu bəndlər nədən ibarətdir ki?
Minimal əmək haqqı ödəməlisən. Ən azı minimal saat hesabı əmək haqqı ödəməlisən. İşçi çıxdı 8 saat işlədi, 8 saatına görə ödəniş etməlisən və sığortası Uber-in üzərində qalır. Yəni başqa söz ən azı minimal tələblər var. Azərbaycanda təəssüf olsa bunlar da yoxdur. Ümumiyyətlə yoxdur. Yəni siz sabah orada fəaliyyət göstərirsinizsə, nəticə itibarilə heç nə əldə etməyəcəksiniz. Yəni sizin gələcəyiniz sizin əlinizdə olacaq. Fikrimcə bununla biz mübarizə aparmalıyıq, faktiki bir mübarizə aparmalıyıq və yeni münasibətlər sistemi qurmalıyıq. Təşəkkür edirəm.